Salam dəyərli izləyicilər. Bu videoda MHM yeni nəşr riyazi test bankından çoxhəllənin vuruqlara ayrılması bölməsinə aid test 5, test 6 və test 7-nin izahını verəcəm. Test 5-də birinci sualımız belədir. A + B = 9, A * B = 14 olarsa, verilmiş ifadənin qiymətini hesablayın. Burada bizə saxt dövrünlü kəsr verilibdi. İlk öncə biz onları adi kəsr şəklində yazmalıyıq. Deməli, birinci sualda yazacağıq. 9-da a kvadratı + 9-da b-nin kvadratı = 81-də a kvadrat + b kvadrat. Burada deməli, müxtəsər vurma düsturlarından çıxan nəticə əsasında biz bilirik ki, a kvadrat + b kvadrat a + b-nin kvadratı - 2ab ifadəsinə bərabərdir. Deməli 81-də deməli yazacağıq sürətdə a+b-nin əvəzinə 9-un kvadratı çıxaq. Ə, deməli 2ab, yəni 2 vurax 14. 81 - 28 bölək 81 bizə verir deməli 53/81. Cavabımız olur bir də C variantı. Keçək ikinci suala. 2-ci sualda, ə, deməli, ortaq məxrəcə gətirsək, deməli, a kvadrat bölünsün 200 + 10a 10b bizə verir 100də ab. Ortaq məxrəcə gətirmək üçün 2-yə vuracağıq. Deməli, 200də b kvadrat = 200də a kvadrat + 2ab + b kvadrat yenə müxtasar bir modullar alındı və cəmin kvadratı, yəni a + b-nin kvadratı. Cavabımız olacaq b variantı. Keçək üçüncü suala. Üçüncü sualda deyilir ki, deməli bx çoxhədlisinin vuruqlarından biri x - 2 olarsa, digər vuruğunu tapın. Əgər bx çoxhədlisinin vuruqlarından biri x - 2-dirsə, o zaman x - 2 = 0 yazsaq xımız bərabərdir 2 və ə, deməli b ə, 2 bx çoxhəllisi üçün b 2 deməli 0-a bərabər olur. b 2 bərabərdir 0-a. İndi yerinə qoyaq. x-ın yerinə 2 qoyaq. Bu Bezout teoreminə əsasən ə, biz ə, deməli yazdık və 2-nin kubu - a vursun 2-nin kvadratı + 3 vursun 2 - 3a = 0. Deməli 8 - 4a / 6 - 3a = 0 və 7a = 14. a-mız bərabər olur 2. Biz a-nın qiymətini 2 tapdıq və həmin a-nın qiymətini çoxhədlidə nəzərə alsaq, deməli bx çoxhədlisi x³ - deməli ə, 2 x kvadrat + 3 x - 6 şəklində düşəcək. Ə, digər vurğunu tapmaq üçün biz ə, bu çoxhədlini x - 2-yə bölə bilərik. x - 2-yə bölək x kvadratla vurmalıyıq. Deməli x³ - 2x² bizə verir 0. Sonra 3x endiririk. Deməli çıxıq 6-nı da endirək. Burda artıq yerləşəcək. Deməli 3 dəfə e, 3x - 6 0 verir. Demək ki, digər çoxhədlimiz x2 + 3'dür. Yəni cavabımız olacaq D variantı. Keçək 4-cü suala. 4-cü sualda bizə deyir ki, a 0-dan böyükdür, b də 0-dan böyükdür. Ancaq moduldə a - b b - a-ya bərabərdir. Əgər moduldə a - b b - a-ya bərabərdirsə, demək ki, burada a - 5-dən kiçik olub. Deməli, 4-cü sualda a - 5-dən kiçik olub. Belə çıxır ki, a < b-dən. Deməli, ikisi müsbət ədəddir və ikisindən deməli b böyükdür. İndi ə, digər modul ə, ifadə daxilindəki ə, ifadələrə baxsaq, birinci modulun daxilində bizə verib a kvadrat - 2ab + b kvadrat + a kvadrat - b kvadrat bərabər qoyaq. Deməli, birinci olacaq a - b-nin kvadratı, ikinci də elə a kvadrat onu da biz yazsaq a - b a + b şəklində modun daxilini bərabərdir. Burda deməli görək ki a kvadrat - a minus b-nin kvadratı cüt dərəcəli mötərizə olduğu üçün a minus b müsbət də olsa mənfi də olsa cavab müsbət verir. Demək ki, birinci modulun daxilindəki ifadə müsbətdir. Müsbət isə olduğu kimi çıxmalı idi. Onda deməli elə birincini olduğu kimi çıxardaq. Çıxaq, baxsaq, a kvadrat - 2ab + b kvadrat. Digər modulun daxilinə baxsak, a + b müsbətdir. Çünki iki müsbət ədədin cəmi müsbət verir a - b-də başda yazmışıq ki, deməli 0-dan kiçikdir. Onda deməli ikinci modulun daxilindəki ifadə mənfidir. Mənfi olduğu üçün biz onu mənfiyə vurub çıxardacağıq. Yəni -a2 + b2 şəklində bərabərdir. Burdan a2 ilə islah olur və cavab alınır 2b2 - 2ab. İndi 2b-ni ortaq vuruq kimi çıxartsaq b - a ki b vurulsun b minus a. Cavabımız olacaq a variantı. 5-ci suala baxaq. 5-ci sualda ə, deməli ə, surətdə verilmiş ifadələrə kvadratlar fərqi tətbiq etsək, deməli nə olacaq? 2 üstü 12 - 1 2 üstü 12 + 1 2^12 + 1 məxrəcdəki ifadə ilə islah olur. Digər e, deməli kəsrin surətində də 3^6 - 1 və 3^6 + 1 yazsaq, 3^6 + 1 də islah olacaq. Sadəcə qaldı deməli 2^12 - 1 e, surətdə. Ona da yenə biz kvadratlar fərqi tətbiq edə 2^6 - 1

1 çıxdıq 63, 1 üzərinə gələndə 65 bölünsün 819. 819 - deməli 20 27-dən 1 çıxsaq 26, üzərinə 1 gəlsə 28 182. Sonra burada ixtisar apara bilərik artıq biz. Deməli 63-lə 819-u biz 9-a bölsək 7, 9-a böləndə deməli bizə verəcək 91. 91 də 7-yə bölünür, 13 verir. 13-lə 65 bölünür, 5 verir. Deməli birinci kəsrdən biz 5 aldıq. İkinci kəsrdən isə deməli 28-lə ixtisar aparsaq, deməli 7 dəfə 140 olmur. 7 dəfə alınmır deməli 2-yə bölə hələ ki 13, 2-yə böləndə 91. Elə 26-nın özünə bölünür. 26 ilə 180 ixtisar gedir. Deməli 7 dəfə 26 düşür. Onda 7 olacaq. 28-də 7-yə böləndə 4 olur. Deməli 5 - 4 = 1 olur. Cavabımız olacaq 5-ci sualda C variantı. Keçək növbəti suala, 6-cı sual. 6-cı sualda deməli ik deməli ikisini bir qruplaşdırsaq bu bizə verilən ifadədə birinci ilə ikincini üçüncü ilə də dördüncünü bir qruplaşdırsaq birinci dən deməli biz çıxardacağıq c kvadratını bizə nə verir a minus b-nin kvadratı üstəgəl digərindən də deməli mənfi d-ni çıxardaq ki a minus b-nin kvadratı alınsın mənfi d-ni çıxartsaq a - b-nin kvadratı alınacaq - 9. Burdan da ortaq vuruq a - b-nin kvadratı çıxır, c kvadratı - d qalır. Bu ifadələrin də qiymətini bizə veribdi. a - b-nin kvadratı 3dür, c kvadratı - d də 2-yə bərabər. Deməli yazacağıq 3 a - b-nin kvadratı 3dür vurax c kvadratı - d, yəni 2. Burada 9-u yazmamışıq, onu da əlavə edək. - 9 var. Çıxar -9 bərabərdir. Aha, sonra yazacağıq. Deməli, -9. 6 - 9 cavabımız verir Mənfü -3. A variantı. Keçəy növbəti sualımıza, 7-ci sual. 7-ci sualda deməli biz 1-cidən, 1-ci birinci ifadəmizdən y üstü deməli a-nı çıxartsaq, deməli nə alınır? 7-ci sualda y üstü a-nı çıxardanda olacaq y üstü 2a - 1 və ə, digər mötərizənin kvadratı y üstü 4a + y üstü 2a + 1 vuraq y üstü 6a + 1 Burda deməli ə, y üstü 2a - 1 ilə y üstü 4a / y üstü 2a / 1 bizə kublar fərqinin açılışını verir. Onda belə olacaq. Deməli y üstü a vuraq y üstü 2a ^ 3 y üstü 6a - 1-dir. Eyni zamanda y üstü 6a / 1 də var. Bu ikisi də bizə kvadratlar fərqini verir. Yəni y üstü a vuraq y üstü 6a-nın kvadratı 12a - 1 Demə, burada cavabımız olacaq. Deməli, variant olaraq D variantı 7-də. Keçək 8-ci suala. 8-ci sualda deməli, x kvadrat - 8x bir qruplaşdıraq. -4y-n də -y kvadratını bir qruplaşdıraq. Bərabərdir x2 - 8x üzərinə deməli biz ə, elə bir ədəd əlavə, əlavə etməliyik ki, 2-nin tam kvadratını alınsın. Əlbəttə ki, 16 əlavə etsək, bu x - 4-ün kvadratı olar. Sonra davam edək. Ə, mənfini qarşıya çıxardaq, mötərizədə y2 - 4y üzərinə bu dəfə 4 əlavə etsək, ə, deməli bizə verər y - 2-nin kvadratı. Ə, deməli biz ə, 16 əlavə etdik. Deməli, o üstə gəl 16 əlavə etmişiksə 16-nı çıxacağıq. Bir də -4 əlavə etmişiksə müsbət 4 əlavə edək. Deməli, və +12-ni olduğu kimi saxlaq. Burda deməli, sondakılar islah olacaq. Bərabər qoyaq. Sadəcə cavabımız elə aşağıda yazdığımız kimi, deməli x - 4-ün kvadratı - y - 2-nin kvadratı alınır ə yerinə qoyaq x - 4-ü -a, a verib a kvadrat y e, deməli y üstəgəl burada üstəgəl olmalı idi onu düzaldı mənfi çıxardığından sonra üstəgəl 4y olur burada da üstəgəl olacaq ə e, deməli olur a kvadrat - b kvadrat a kvadrat - b kvadrat bunda cavabda bizə açılışını verib a - b vur a / b cavabınız olacaq e variantı Keçən növbəti sualımıza 9-cu sual. Deməli Px çoxhəddisinə vuruqlarından biri x+1 olarsa, digər vuruğunu tapın. Yenə Bezout teoreminə əsasən deyəcək ki, 9-cu sualda x+1 = 0dsa, x-ımız -1-ə bərabərdir. Həmin -1 qiymətini yerinə qoyaq. P -1 = -1-in kvadratı / b * -1 / 2. Burdan deməli = 0 yazırıq. 1 - b + 2 = 0-a b = 3-a b-ni 3 tapdıq, artıq biz px çoxhədlisini deməli bilirik. Yerinə qoysaq x2 gəl, 3x gəl, şə + 3x şəklində çoxhədlalarıq və bunu da biz ə, digər ə, deməli vurğunu tapmaq istəyiriksə x + 1-ə bölə bilərik. x2 x2 ə, deməli x-ə vurmalıyıq. x-ə vurmalı idik, deməli x-ə vursaq x kvadrat + x olar -saq 2x + 2 + 2-yə vurmalıyıq 2x + 2. Deməli digər vuruğumuz x + 2 şəklindədir. Cavabımız olacaq 9-da A variantı. Keçək 10-cu suala. 10-cu sualda deməli ə, x üstü 4 + y üstü 6-ya x ə, ə, x üstü 4-də x kvadratının kvadratı kimi baxsaq y üstə 6-ya da y üstü 3-ün kvadratı kimi baxsaq e, deməli e, nəticə düsturu tətbiq etsək onda belə olacaq x kvadrat üstə gəl y kubunun kvadratı çıx 2x kvadrat y kubu deməli a kvadrat üstə gəl, e, düsturumuz belədir də a kvadrat üstə gəl b kvadrat bərabərdir a+b-nin kvadratı çıx 2ab həmin düstur əsasında biz yazdıq və İndi qiymətləri yerinə qoyacağıq. X kvadrat üstəgəl y kubu 4-dür. 4-ün kvadratı - 2 vuraq Mənfi -3, 16 üstəgəl 6 cavabımız verir 22. Yəni C variantı. 11-ci suala baxaq. Verilmiş ifadəni deməli vuruqlara ayırmalıyıq. Burdan deməli biz a üstü 4-lə b üstü 4-ü bir qruplaşdırarıq. 2a kubu b-lə də 2ab kubunu bir qruplaşdırarıq. Deməli 11-də a^4 - b^4-ü a^2 - b^2, a^2 + b^2 kimi yazıb, deməli kvadratlar fərqi düsturunu tətbiq edirik. Digər ikisindən də 2ab-ni iki ortaq vuruq çıxartsaq, a^2 çıxar, - b^2 alınacaq mötərizənin içində və ortaq vuruq olaraq a^2 - b^2-ni mötərizə xaricinə çıxartsaq a kvadrat üstə gəl b kvadrat çıxı 2ab alınır mötərizənin içərisində. Burada da deməli a - b a + b-dir. kvadratlar fərqini kimi açdıq a kvadrat çıxı b kvadrat ifadəsini. Digəri bizə fərqin kvadratını verir. Yəni a - b-nin kvadratını. Sadələşdirsək alacağıq a - b-nin kubu vur a + b. Deməli a - b-nin kubu vur a + b cavabımız sonuncu 11-də D variantı. 12-yə baxaq. Verilmiş ifadəni vuruqlara ayırın. Deməli, burada biz 7-ni qarşıya çıxartsaq, 7-ni ortaq vuruq kimi qarşıya çıxartsaq, kublar cəmi düsturunu tətbiq etsək, onda belə olacaq: x - 2y x - 2y + x + 2y birinci ilə ikincinin cəmi, sonra vuraq Birincinin kvadratı, yəni x - 2y-nin kvadratı, birinci ilə ikincinin hasili x - 2y burada çıxma olmalı idi, çünki birinci də toplamadsə, digər mötərizədə çıxma ilədı. x + 2y və üstəgəl x + 2y-nin kvadratı. İndi bunu açaq. Deməli 7 * -2y ilə 2y silah olur. 2x * Demə, mötərzən çərsinə x2 - 4xy + 4y2 - x2 + 4y2 + x2 + 4xy + 4y2. Sadələşdirək görək burada silah olanlar varmı? -x2 ilə x2 islah olur. Məfi -4xy ilə müsbət 4xy islah olacaq. Sonra ə, İslah olan ıı, başka kalmadı. Ne kalıpsa yazıram. Deməli 14 x vuraq. Iı, demeli bir tane x kvadratımız kalıptı. 3 tane de 4 y kvadratı var. Yani üstte gel 12 y kvadrat. Iı, Beraberdir. Bize demeli buradan verir. 14 x vuraq. X kvadrat üstte gel 12 y kvadrat. belə də de kalacak. Artık sadeleşmiyor. Ve cevabımız 12 de olur. ə y variant. Y-də var bu cavab. Keçək növbəti sualımıza 13-də. 13-də deməli ilk öncə x-ləri, y-ləri və z-ləri qruplaşdırmalıyıq. Deməli 4 13-cü sualda 4x kvadrat üstəgəl deməli çıxaqdır burada. Çıxaq 4x üzərinə də deməli ədəd əlavə edib 2-nin tam kvadratı şəklində salaq üstəgəl 1 yazsaq ə artıq bizə verər deməli 2x - 1-in kvadratı davam edək. İndi y-ləri bir qruplaşdıraq. 9y kvadrat üstəgəl 12y üzərinə deməli 3 2 4 əlavə etməliyik. Bu da bizə verir deməli 3y üstəgəl 2-nin kvadratı Sonra ə, sonuncunu yazaq. Deməli sonuncu z ilə də bu dolacaq 25 z kvadrat. Yəni deməli 25 z kvadrat - 20 z və ə, üzərinə əlavə edək 5, ə, 4 əlavə etməliyik. Ə, deməli 4 əlavə olunacaq çünki 5-dir, 2-dir, 10, 2-misli 20 z verir. Aha. Deməli sonuncu da olur e, 5z - 2-nin kvadratı. Deməli biz nə əlavə etmişik? E, burada 1 var, sonra 4 var, bir də 4 var. Cəmələri 9 verir. Onda biz demək olar ki, bu 9 ədədini hər üç mötərizə daxilində e, paylamışıq. E, onda deməli artıq ədəd qalmayıb, bərabər 0 yaza bilərik və bizə deyir ki x y z verilmiş deməli tənliyin kökləridir. Onda deməli biz 2x - 1 = 0 götürəcəyik, 3y + 2 = 0 götürəcəyik ki köklərini tapaq. 5z2 = 0. Ona görə ki hər biri, hər üçü deməli kvadrat yəni quvvəti cüt dərəcəli olduğu üçün cütləri qüvvətlər deməli 2 ədədə 2 ədəd ilə, yəni 2 cüt ədədinə bərabər olduğu üçün verir ki, cüt dərəcədən qüvvət həmişə müsbət verir. 3 müsbət ədədin də cəmi 0 verə bilməz. Gərək onda hər biri ayrı-ayrılıqda 0 olsun ki, cəmləri 0 versin. Buradan biz x-in qiymətini artıq tapırıq 1/2, y-in qiymətini tapırıq -3/2, z-in də qiymətini tapırıq 5/ ki əslində bizə 2x 3y 5 set lazımdı. Gəlin onda belə yazaq. Belə daha yaxşı olar. E, deməli tapıb yerinə qoya da bilərik, amma birbaşa yaza bilərik 2x = 1 1 3y = -2 5 setdə bərabərdir 2-yə. Həmin o 2x-dir, 3y-dir, 5 setdə onların cəmi lazımdı bizə. Yəni 1 + -2 + 2 cavabımız verir 1. Yəni C variantı. Keçəy növbəti sualımıza. Deməli, növbəti sualımız 14-dür. 14-də bizə verilmiş çoxhədli çoxhədli vuruqlara ayrılıbsa, verilmiş çoxhədli vuruqlara ayrılıbsa a+b+c cəmini tapın. Deməli, çoxhədliyi bizə vuruqlara ayırıb verib əlimizə x-1, 2x+3, x+1 şəklində və çoxhədlinin özündə həmsallar, a, b, c əmsallarını tapmalıyıq. Onda daha yaxşı olar ki, biz elə birbaşa vuruqlara ayrılmış şəklini bir-birinə vurmaqla çoxhədlinin özünü tapaq. Deməli, x - 1-nə x + 1-i ilk öncə bir-birinə vuralıq, sonra da 2x + 3-ə. Bizə verir x² - 1 * 2x + 3 = indi vuruq açaq. Deməli, 2x³ +3x2 - 2x - 3. Deməli ax3 + bx2 - cx - 3. İndi bu gördüyümüz deməli son aldığımız ifadədən abc əmsallarını təyin edək. A-mız 2-dir. B-miz 3-ə bərabərdir. C isə birbaşa 2-yə bərabərdir. A + B + C cəmi lazımdır. 2^3 + 2 bizə verir cavabda 7 D variantı. Keçək 15-ci suala. 15-ci sualda deməli ə, kvadratlar fərqi tətbiq edəcək. Deməli 15-də birinci b^4 - b^2 + 1-nə b^4 + b^2 - 1-i toplayaq, vuraq, bir dəfədə onların fərqinə b üstü 4 - b kvadrat üstəgəl 1 - deməli b üstü 4 - b kvadrat üstəgəl 1. İndi baxaq görə islah olan varmı mötərizələrin arasında? B kvadratlar birinci də islah olur, birlər islah olur, 2b üstü 4 qalır. Digərində isə b üstü 4-lər islah olur və qalır 2 - 2b kvadrat. Burdan da 2-ni qarşıya çıxardaq hətta mənfi 2-ni qarşıya çıxardaq. Çünki hər bir cavabımızda deməli b'lər qarşıda dayanıbdı. Deməli mənfi 2-ni qarşıya çıxartsaq bərabərdir mənfi 4 b üstü 4 b kvadrat - 1. Yəni mənfi 4 b üstü 4 b - 1 və b + 1. Deməli cavabımız burada olacaq. -4b^4 b-1 b+1 C variantı olur. Keçək növbəti 16-cı suala. 16. Deməli 5x^2 - 60x + 18 - 7 * 3 - 5x çoxhədisini vuruqlara Ayran. Gəl ilk öncə biraz sadələşdirmə aparaq. 50x2 - 60x + 18 - 21 + 35x = 50x2 olduğu kimi qalsın. -60x ilə 35x bizə verir. Deməli 25x - 25x və -3 bərabərdir. İndi burada ə, biz deməli 25x-i elə 2 həddin cəmi şəklində göstərməliyik ki, qruplaşdırma apara bilək. Onda biz belə yazacağıq. 50x kvadrat 25x-in əvəzinə + 5x - 30x yaza bilərik. -3 = 50x kvadratı ilə 5x-i bir, -30x-nə də -3-ü bir qruplaşdırarıq. 5x qarşı, 5x-i qarşıya çıxardarıq. Deməli nə verər? 10x+1. Digərindən də deməli 3, -3-ü qarşıya çıxartsaq 10x+1. 10x+1-i ortaq vuruq kimi mötərizə xaricinə çıxartsaq, digər mötərizədə qalacaq 5x-3. Deməli cavabımız olur 5x-3, 10x+1 B variantı. 17-yə baxaq. 17-də deməli Ə burda 3000 3-ün kubu var. 3000 3-ün üç kvadratı da var. 9000-in əvəzinə ə, biz yaza bilərik 3 vuraq 3000. Digərində də 9000 doqquz 9-un əvəzinə 3 vurulsun 3003 yazsaq ə, artıq deməli hansı düstur alınır? A kubu - 3 A kvadrat B + 3 a b kvadrat - b-nin kubu. Bu da bilirik ki a - b-nin kubuna bərabərdir. Bizdə a-nın yerində deməli dayanıbdı 3000. 3 b-nin yerində dayanıbdı 3000 yerinə qoyacaq. Deməli 3003 - 3000 kubu bərabərdir 3-ün kubu cavabımız verir 27, yəni o 7 olur C variantı. 18-ə baxaq. 18-ci sualda da sürətdə yenə biz 51-i yazıb yazsaq, deməli, yəni digər tərəfdən yazaq. Deməli 51-i yazarıq. 1-ci qalsın. 27-nin kubu. 27-nin kubu çıxaq. Deməli 3 vur 17 vur 27-nin kvadratı, onu da belə yazaq. 3 vur 27-nin kvadratı vur 17 + 3 vur 27 vur 17-nin kvadratı - 17-nin kubu. Məxrəcdə də deməli 7-nin kvadratı / 2 vur 7 vur 13 ^ 13-ün kvadratı - 1/2 bərabərdir. Yenə deməli surətdə verilmiş ifadə bizə a kubu - 3a kvadrat + 3ab kvadrat - b kubu şəklində verildiyi üçün olacaq deməli 27 a - b, yəni 27 - 17-nin kubu. Məxrəc də bizə verir cəmin kvadratı, yəni 7 + 13-ün kvadratı - 1/1 hesablayaq. Onun kubu verir 1000. 20-nin kvadratı verir 400 - 1/2. Deməli sıfırları silsək 2/5 - 1/2 = 4/2 cavabımız verəcək. 2 18 də olur, cavab A variantı. 19-a baxaq. 19-da deməli, demə verilmiş ifadəni sadələşdirməli. Biz də deməli vurub açaq sadəcə olaraq. Deməli olacaq 2x - 3-ün kvadratı 4x2 kvadrat - 2x vurulsun 3x 6x kimi isə 12x + 3 kvadratı 9 - kvadratlar fərqi tətbiq etsək - 4x kvadrat + 1 olur + 12x - 9. 9lar islah olacaq, 4x kvadratlar islah olur, 12x-lər islah olur. Sadəcə cavabda qalır 1, yəni B variantı. Keçək 20-ci suala. 20-ci sualda deyir ki, ə, deməli 6x2 - xy - 2y2 = 3x - 2y vursa, verilmiş çoxhədli aşağıdakılardan hansı olacaq? Biz burada 6x2 - xy - 2y2-ni deməli 20-ci sualda 3x - 2y-ə bölməklə a-nı tapa bilərik. Burdan deməli 2-yə vursaq daha doğrusu 2x-ə. Onda olacaq 6x kvadrat - 4xy çıxanda birliklər islah olur. 3xy - 2y kvadrat alınır. Bu dəfə də 3x-i biz y-ə vura bilərik. y-ə vursaq müsbət y-ə 3xy. Deməli çıx - 2y kvadrat və cavab 0 verir. Demək ki a 2x + y-ə bərabərdir. A-nı tapdıq. İndi A-nı yerinə qoyaq. Deməli, e, ifadəmiz belədir. A vuraq A - 2y, yəni 2x + y A-nın yerinə yazırıq. A-nın ifadəsini çünki 2x + y almışıq. E, vuraq A-dan çıxacağı indi 2x + y - 2y bizə verir. Deməli, 2x + y vuraq 2x - y kvadratlar fərqi alınır 4x2 - y2 və ə, cavabımız olacaq C variantı. Keçək ə, növbəti test 6-yan. Test 6-da birinci sualımız belədir. Deməli, ə, verilmiş bərabərlik doğru olarsa px çoxhəddisini tapmalıyıq. İlk öncə bərabərlikdə sadələşdirmə aparsaq, sol tərəfdən x-i mötərizənin içərisinə vursaq, alacağıq deməli x^4 - 4x^3 + 6. Və deməli nə aldıq? x^4 birinci sualda - 4x^3 + 6 = x^2 + x *

Çıxaq -5x kvadrat və cavabda qalıqda 0 alırıq. Demək ki, px-in özü alınır x kvadrat - 5x şəklində. Deməli, burada cavabımız olacaq x kvadrat - 5x, yəni C variantı. Keçək növbəti sualımıza. 2-ci sual. 2-ci sualda deyir, çoxhəddinin deməli vuruqlarından biri aşağıdakılardan hansıdır? Deməli, verilmiş çoxhədlinin tam kökünün tapılma qaydasına əsasən, deyə bilərik ki, əgər deməli, x³-ün əmsalı burada verilmiş çoxhəddə x³-ün əmsalı 1-ə bərabərdirsə, demək ki, bu çoxhədlinin tam kökü sərbəst həddin bölənləri çərilsində yerləşir. Yəni biz 12-nin bölənləri çərilsindən həmin çoxhədlinin tam kökünü axtarıq və ə, tam kökləri arasından da ə, x = 4, x = 4 həmin çoxhədlinin kökü olur. Çoxhədlinin kökünü necə tapırıq? 4-ün kubu, yəni yerinə qoyanda, əgər x-in qiymətini yerinə qoyanda 0 edirsə, demək ki, ə, həmin tapdığımız x-in qiyməti verilmiş çoxhədlinin köküdür. 9 * 4 - 12 = 64 - 16 - 36 - 12. Bizə deməli burada cavab verəcək 0. Demək ki, x = 4 çoxhəddinin tam köküdür. O zaman həmin x³ - x² - 9x - 12 x - 4-ə tam şəkildə bölünür. Biz də bölək. Deməli x²-nə vuracağıq x³ çıx 4x kvadrat. Deməli, burada verəcək bizə 3x kvadrat - 9x. İndi vururuq müsbət 3x-ə 3x kvadrat - 12x - 9x-dən də deməli 12x çıxsaq bizə verir 3x - 12. İndi 3-ə vurmalıyıq. 3-ə də vursaq 3x - 12 cavabımız verir 0. Deməli, E, verilmiş çok adlinin e, vurgularından biri x minus dördüydü. Bunu biz e, deməli tam e, deməli e, verilmiş deməli çok adlinin e, tam kökünün axtarılma qaydasına esasen taptık. Demək ki, sərbəst həddin, yəni 12-nin bölənləri çərsisindən axtarıb tapdıq və yerinə qoyub yoxladıq ki, həqiqətən də 4 həmin çoxhəddi 0-a çevirdiyi üçün onun köküdür. Sonra x - 4-ü, əgər x onun kökü, x = 4 onun köküdirsə, demək ki, x - 4-ə tam şəkildə bölünür. x - 4-ü də, də böləndə aldıq növbəti vuruğumuzu ki, cavabda da bizdə onu veribdi. x² + 3x + 3. 3. Keçək 3-cü suala. 3-cü sualda Deməli, burada kvadratlar fərqini tətbiq edəcək. 13 kvadratı - 1-in əvəzinə biz 13 - 1 13 + 1 yazırıq. 13. Deməli, 3-cü sual. 13 - 1 13 + 1 * 17 - 1 17 + 1. Sonra eyni şəkildə deməli yazmalıyıq. -

14 vur 16 məxrəcdə də olacaq. Deməli 8 10 12 14. Ortak vuruq varsa qarşıya çıxardaq. Deməli ə, surətdə 12 14 16 18 - 10 qalır. Məxrəcdə 8 vur 10 vur 12 vur 14 var. 12 14 islah olur. Ə 18-dən 10 çıxanda 16 vur 8, məxrəcində də 8 vur 10 qalıb. 8-lər də istilah olur. Deməli 16 bölək 10-dur. 16 bölək 10 qalıb. Onu da biz ixtisar aparsaq, deməli 2-yə bölsək 8 məxrəcdə 5. Cavabımız olacaq 5/8 D variantı. Keçək növbəti 4-cü suala. 4-cü sualda Deməli, xy 5-ə bərabərdir, x kvadrat + y kvadrat da 15-dir. x kubu + y kubunu tapmalıyıq. Deməli, onu da biz belə tapaq. x kubu + y kubu bərabərdir x + y * x kvadrat + y kvadrat - xy. Burada x kvadratdan y kvadratını bilirik, xy bilirik, sadəcə bilmədiyimiz x + y-dir. Onda x + y ifadəsini Ə, deməli ə, kvadratı bərabərdir x kvadrat üstəgəl y kvadrat üstəgəl 2xy-dən tapsaq burdan biz yazacağıq 15 üstəgəl 2 vurax 5, yəni 25. x üstəgəl y-də müsbət 5 olacaq çünki bizə başda deyir ki, x və y -dən müsbət ədədlərdir. İndi sadəcə yerinə qoyacağıq. Deməli x üstəgəl y-nin əvəzinə 5 qoyuruq. Ə, x kvadrat üstəgəl y kvadrat 15-də x y-də 5-dir. 5 vur ax deməli 10. Ə, cavabımız verir 54-də olur cavab A variantı. Keçək 5-ci suala. Aşağıdakı cədvələ görə b çoxhadisənin dərəcəsi ilə sərbəst həddinin cəmlini tapın. Deməli ə, burada ə, çox a çoxhadisəsinin dərəcəsini 4 veribdir a vurax b-nin də dərəcəsini 12 veribdi. Bilirik ki, hasildə çoxhəlddə dərəcələr toplanır. Demək ki, b-nin dərəcəsi xdirsə, 4-ün üzərinə x gəlib nə alıblar? 12. Onda biz deyəcək ki, x'ımız, yəni çoxhəldin dərəcəsi deməli bx-in dərəcəsinə x yazaq, sərbəst həddə y yazaq. X'ımız bərabərdir 8-ə. Bəs sərbəst hədd nəca tapılır? A-nın sərbəst həddi 5-dir. A vurax B-nin sərbəst həddi 20-dirsə, vurma zamanı sərbəst hədlər bir-birinə vurulubdur. Yəni 5 y-ə vurulub və 20 alınıbdır. Demək ki, y, yəni B çoxhədlisinin sərbəst həddi 4-ə bərabərdir. Biz dərəcəsi 8 tapdıq. Deməli, sərbəst həddini 4 tapdıq. Bizə onların cəmi lazımdır. 8 + 4 cavabımızı verir. 12, yəni Y variantı. 16-cı suala keçək.

Deməli burada x üstü 4 - 6-cı sualda x üstü 4 - 16-nı biz açsaq x kvadrat - 4 x kvadrat + 4 kimi açılacaq. Burada da yenə ə, kvadratlar fərqi tətbiq etsək x - 2, x + 2, x kvadrat + 4 olar. Ə, və ə, o zaman deyə bilərik ki x üstündən 3c - 4 üstə gəl, 4 x üstündə 3c deməli çıx 4 üstə 4 birbaşa x kvadrat üstə 4-lə üst üstə düşür. Burda deməli 3c - 4 2-yə bərabərsə 3c bərabərdir 6-ya, c də bərabərdir 2 olacaq. C-nin qiymətini tapmışıq. Qaldı a ilə b-nin qiyməti. A ilə b-nin qiyməti də burada 2 hal var. 1-ci halımızda Ə deməli x - a^2 x - 2 ilə üst-üstə düşür. X deməli, ıı, ^2b - 6 da x + 2 ilə üst-üstə düşə bilər. Ə, i̇kinci halda da deməli yerlərini dəyişdirir. x - a^2 ola bilər x^2 olsun. x^2b - 6 də ola bilər x - 2 olsun. İndi hər ikiyə baxacağıq çünki bizə lazımdır cəmin ən kiçik qiyməti. Hansında ən kiçik qiymət alınacaqsa onu götürəcəyik. Deməli, birinci halımızda birinci halda deməli x-lər e, burdan keçsə, deməli a-nın qiyməti olur e, deməli e, -4 + 2 - bir dəqiqə, mənfi, deyil, mənfi e, a = -4-də a = +4 olur. A-nın qiyməti müsbət 4 tapdıq birinci halda. B-nin qiyməti də olacaq. Deməli 2B bərabər olacaq. X-lər yenə getsə 8B = 4 olur. B-nin qiymətini də 4 tapdıq. İndi ikinci hala baxaq. Burada artıq x-lər islah olur, 2-lər də islah olur. Sadəcə A = 0 qalır. Digərində də deməli x-lər yenə islah olsa 2B = mənfi 2 üstə 4 ə, və b = 2 olacaq. Aha. Deməli birində 4 4 almışıq, digərində də deməli ə, aldıq 0-dan 2. Bizə lazımdır ən kiçik qiyməti, ən kiçik qiymət də olacaq ə, deməli əlbəttə ki, ikinci halda, çünki burada qiymətlər daha kiçikdir yerinə qoysaq 0 + 2 + c-yə də 2 tapmışıq, cavab verir 4 A variantı. Keçək 7-ci suala. 7-ci sualda ilk öncə x kvadrat bərabərdir x + 3 əvəzləməsi edəcək və burada bizə x ü 4 verilib. x ü 4-ün əvəzinə yazacağıq x demə üstə gəl 3-ün kvadratı çünki x üstü 4 x kvadratının kvadratıdır. X kvadratı da x/3-dürsə birbaşa x/3-ün kvadratı yaza bilərik. Sonra üstə gəl indi x kubu verilibdi. X kubunun deməli əvəzinə biz yazacağıq x/3, yəni x kvadratı vurulsun x. Sonra çıxaq datorsu üstəgəl x kvadrat bərabərdir bunu sadələşdirək x kvadrat üstəgəl 6x üstəgəl 9 üstəgəl x kvadrat üstəgəl 3x üstəgəl x kvadrat bərabərdir 3x kvadrat üstəgəl 9x üstəgəl 9 indi x kvadratın əvəzinə yenə x/3 yazsaq 3 vur x/3 üstəgəl 9x + 9 = deməli 12x + 18. Cavabımız verir A variantı. Keçək 8-ci suala. 8-də deyir ki, verilmiş çoxhədli vuruqlarından biri x + 3 olarsa, m parametrinin müsbət qiymətini ə, tapın. Deməli, əgər x + 3 verilmiş çoxhədli vuruqlarından biridirsə, onda x + 3-ü 0-a çevirən x = -3 həmin çoxhəddin köküdür. Kökü düzsə həmin çoxhəddi 0-a çevirir. Yəni 2 vursun deməli -3-ün kvadratı - 6 vursun -3 - m kvadrat = 0-a. Deməli -3-ün kvadratı +9. 2-yə vurduq 18. m kvadrat = 36-ya. m də bərabər olacaq burada +- 6. Burda artıq bizə müsbət qiymətizdə olduğu üçün cavabımız 8-də olur D variantı. 9-a baxaq. 9-cu sualda verilmiş ifadənin qiymətini tapmalıyıq. Burda deməli x³ - 6xy - y³ ifadəsində x³ - y³-ü bir qruplaşdırıb kublar fərqi düsturunu tətbiq etsək x - y x² üstəgəl x y üstəgəl y kvadrat - 6xy bərabər qoyaq. Deməli x - y-nin qiymətini bizə başdan elə 2 veribdi. Onu nəzərə alacağıq. 2 vuraq x kvadrat üstəgəl deməli xy üstəgəl y kvadrat - 6xy. Burda deməli x kvadratı ilə y kvadratının cəmini biz nəticə düsturu əsasında yaza bilərik ki, x + y-nin kvadrat - 2xy + deməli + xy sonra çıxaq 6xy. Abi bir cəhdə yox, x - y ilə yazmalıyıq. Çünki bizə x - y-nin qiyməti verilib. Onda burada x - y yazsaq, burada + yazmalıyıq. Deməli x - y-ni yazaq ki, orda x - y-nin qiymətini qoya bilək. + deməli 2xy/xy - 6xy = 2 * (x - y) in əvəzinə artıq qoyacağıq 2. 2-nin kvadratı 4 / 3xy - 6xy = olacaq. Deməli 8 / 6xy - 6xy. Burada 6xy-lər islah olur və cavabımız 8 qalır, 9-da olur C variantı. Keçək 10-cu suala. Deməli, 10-cu sualda x^5 + 1 ifadəsinin qiymətini tapmalıyıq. Onu da belə yaza bilərik. x^5-in əvəzinə yaz, ə, yaza bilərik x^4 * x. Sonra yuxarıda bizə x^2 = -x - 1 ifadəsi alınır. Bunu da - (x + 1) kvadratı kimi yazsaq, x^4-ə x^2-nin kvadratı kimi baxsaq, Deməli, e, burada yazacağıq. E, deməli, e, x e, kvadrat, x kvadrat burada olur. E, x kvadratımız -x e, -x + 1dirsə də, onda onun kvadratı iç mənfi nəzərə almayarıq. Sadəcə x + 1-in kvadratı vurax x + 1 yazarıq. Burdan deməli alınır x² + 2x + 1 * x + 1 Burda da deməli biz ə, x kvadrat + x/1 ayıraq x-dən vuraq x/1 kimi yazsaq bizə deməli orada nə verib? x kvadrat / x + 1 0-a bərabərdir. Burda da biz həmin ifadəyə birbaşa 0 qoysaq deməli sıfır qoyanda nə olacaq? Sadəcə x kvadrat üstə 1 qalacaq. İndi x kvadratın da deməli ə, qiymət x x kvadrat üstə 1-in də qiyməti biz də elə yuxarıda deməli ə, deməli x kvadrat üstə 1-i tapsaq bizə -x verir. E, Ona görə cavabımız sadəcə olur -x. Cavab olacaq D variantı. Keçək növbəti sualımıza. 11. Deməli bu 10 idi yazdık. İndi 11-ə keçək ə 11 artıq birbaşa kublar deməli daha doğrusu fərqin kubudur. Ə, birincinin birinci a kubodur. a-nın kubu var. Sonra 3 a kvadrat b var. Yəni b-miz burada 1-dir. Sonra + 3 vur 1 və yəni 3 ab 3 necə dəiqə. 3 deməli vuraq a vur 1 var. Deməli eee 3a b kvadrat var. Yəni 1-in kvadratı - 1-in kubu, yəni b-nin kubu var. Onda birbaşa biz deyəcək ki, bu a - b-nin kubudur. Eee a-mız burada, deməli x + 3-dür. B-miz də 1-dir. Deməli a-dan b-ni çıxsaq x + 3 - 1-in kubu, yəni x + 2-nin kubu. İndi yerinə qoyacağıq. Sadəcə yerinə qoyuruq. Ə deməli cavabı da yerinə qoyaq. Mənfi -5 də 2-yə böləndə bizə verir -2.5. Deməli -2.5 üsdə 2-nin kubu -2.5-in üzərinə 2 gələndə deməli bizə verəcək -0.1 -0.5. -0.5 də -1/2 kimi yazsaq cavablarımız kəsrlədir çünki bu da bizə verəcək -1/8. Yəni cavabımız olur D variantı. 12-ci on ikidə verilmiş bərabərlik doğru olarsa, AB hasilini tapın. İlk öncə sol tərəfdə ə, sadələşdirmə aparaq. x kvadrat - y y x kvadrat + y bizə birbaşa verir. İk, ə, kvadratlar fərqinin açılışıdır. Ona görə x üstü 4 - y kvadrat. x üstü 4 - y kvadratda var, x üstü 4 + y kvadrat da var. O ikisi də bizə verəcək. Əlbəttə ki, ə, bütövlükdə x üstü

1-ci tənlikdən, e, deməli biz a-nı çıxartsak, a - 2b = 8. Burada a - 2b-nin yerinə 4 qoysaq, əlbəttə ki, a-nın qiymətini 2 tapmış olarıq. a-nın qiymətini 2-ci tənlikdə yerinə qoysaq, 2 - 2b = 4-ə, 2b = -2-yə. E, deməli b-miz də bərabər olur -1-ə. a-nı biz 2 tapdıq, b-nı tapdıq -1. Bizə lazımdır ab hasilə, yəni 2-ə vuraq -1 cavabımız verir mənfi -2 D variantı. 13-ə baxaq. 13-üncü sualda deməli burada 3^12 - 3^7 - 4 verilibdi. 4-ün əvəzinə biz yaza bilərik deməli çıxaq -3 çıxaq -1. Sonra ilk öncə deməli sürətdəki ifadəni sadələşdirək. 3^12 - 3^7 - 3, deməli -1. Burdan deməli 3^12 ilə 1-i, 3^7 ilə də 3-ü qruplaşdırsaq, deməli 3^12 - 1-ə də kvadratlar fərqi tətbiq edəyik. 3^6 - 1, 3^, 6, çıxaq, 3 üstü, ə, deməli 6 + 1. Digərindən 3-ü ortaq vuruq çıxardırıq. 3^6 + 1 qalır və 3 üstdə 6 + 1-i çıxarsaq nə qalır? 3 üstdə 6 - 1 - 3, yəni -4. Və ə, sonuncuda da deməli 3 üstdə 6 + 1 qalsın. 3 üstdə 3 - 2, 3 üstdə 3 üstdə 2 kvadratlar fərqi tətbiq edək. 3 çünki 4 2-nin kvadratıdır. Yəni deməli sürətdə aldıq bu gördüyümüz ifadəni. Bu oldu surət. Aha, indi məxrəcimizdə nə almışdıq? Onu da məxrəci də baxaq. Bir məxrəcində nə var? Məxrəcdə deməli onu birbaşa artıq yazaq. Deməli sürəti yazıram 3 üstü. Lap 3 üstü 6 + 1 də açıla bilərik kublar cəmindən. 3 üstü 3 + 1 3 üç üsstü 3 kvadratı 3 üsstü 6 bir-birinə vururuq. E, deməli, yox 3 üsstü kvadrat olmalıdı. kvadratın kubudur bu. Aha. E, deməli 3 üsstükinin kubudur. Kublar cəmi kimi baxdım. Deməli 3 üsstü 2 + 1 3 üsstü 4 - 3 üsstü 2 + 1, sonra 3-ün kubu - 2, 3-ün kubu + 2. Bu surət idi. Məxrəcdə indi yazaq. Məxrəcdə nə var? Onu yazıram. 3 üsstü - 3 kvadrat üstə gəl, 1 və 3 üstü 3 - 2. Burada 3 üstü 3 - 2-lər islah olacaq. Sonra 3 üstü 4 - 3 üstü 2 üstə 1-lər də islah olur və nəticədə qalır 3 üstü 2 üstə gəl, 1 vuraq 3 üstü 3 üstə gəl, 2. 9 üstünə 1 gəlirik 10, 27-nin də üstünə 2 gələndə 29. Bir-birinə də vuranda 290 verir. Cavabımız və variant olur E variantı. Deməli biz sadəcə olaraq sürətdə sadələşdirmə apardıq. Ə, deməli ə, həm qruplaşdırma apardıq, həm ə, kvadratlar fərqi, həm kublar cəmini tətbiq elədik. Məxrəcə heç bir şey etməmişik. Məxrəc olduğu kimi qalıb və sürətdə məxrəcdə olan ifadələr alınıb və onlar ixtisar gedib. Nəticədə cavabımız sadələşdirdikdən sonra 190 alındı. Keçəy növbətə sualımıza 14 14-də də deməli ilk öncə sağ tərəfi biz sadələşdirəcəyik. 14-də sağ tərəf sadələşməlidir. Burada deməli x kvadrat - 2-ni x kvadrat + 2-yə vursaq x üstü 4 - 4 verir. Onda x üstü 4 + 4-ə vuranda bizə verəcək x üstü 8 - 16. Demək ki, burada artıq görürük ki, x üstü 8-in yerində x üstü a + b dayanıb mən -16-nın yerində -a kvadrat -b kvadrat dayanım. Onda deyəcək ki, a+b-nin qiyməti 8-dir və və deməli a kvadrat - b kvadratda 16-ya bərabərdir. Bu a kvadrat - b kvadratnı açsaq, a - b a+b şəklində. Burdan deyə bilərik ki, əgər a+b 8-ə bərabərdirsə də, əlbəttə ki, a-b 2-yə bərabərdir. Onda sistem tənlik kimi a - b = 2-yə, a + b = 8-ə. B-lər gedir, 2a = 10-a, a-mız da bərabər olacaq 5-ə. A-nı 5 tapdıq. A 5-dir, onda b-nin də qiyməti olacaq 3. A 5-dir, b də 3-dür. Bizə lazımdı onların hasili. Yəni bir-birinə vuracaq. 5 * 3 = 15. 14-də olacaq cavabımız C variantı. 15-ci sualda Ə, kvadrat üçhədli vuruqları ayırmalıyıq. Deməli, burdan ilk öncə 1/3-ü qarşıya çıxartsaq nə alınır? 1/3 3 3x2 - 7x - 6. 1/3 3x2 - 7 - 6. Ə, buradan da deməli ə, belə eləyə bilərik. Deməli, istəsək 3x2 - 7x - 6 diskriminantın köməyi ilə köklər tapıla bilər. Kökləri tapandan sonra ə, deməli, kvadrat üçhəddin vuruqlara ayrılması qaydasını ilə vuruqlara ayıra bilərik. Və ya oxta burda -7x-i biz Deməli 1/3 e, 3x kvadrat. Yəni aşağıda yazım. Deməli 1/3 e, 3x kvadrat - e, deməli yaza bilərik e, 2x + x - 9x - 6. Belə də yazıb qruplaşdıra bilərik 3x kvadratla 9x-i, 2x-lə də 6-nı. Olacaq 1/3 Deməli 3x-i çıxartsaq, 3x-i çıxartsaq bu bizə verir x-3 və +2-ni çıxartsaq alırıq x-3. İndi x-3 ortaq vuruq kimi çıxartsaq nə alınacaq? 1/3 (x-3)(3x+2). Demə 1/3 (x-3 3x + 2 variant olaraq burada B variantına uyğun gəlir. Keçək 16-ya. 16-da verilmiş çoxhədli vuruqları ayırmalıyıq. İlk öncə ə, deməli, ə, yəni ortaq vuruq olmadığı üçün mötərzəni hər birində vurub açaq, sonra yenidən qruplaşdırma aparaq. yx² - y² - xy² + x². Burada 1-ci ilə 3-üncünü, 2-ci ilə 4-üncünü qruplaşdıraq. Ə, deməli y x y çıxsa x minus y qalacaq digərində də üstəgəl x minus y x plus y kvadratlar fərqi tətbiq etsək x minus y-ni ortaq vuruq kimi qarşıya çıxartsaq x y üstəgəl x üstəgəl y alınır deməli cavabımız 16 də olacaq b variantı keçək növbəti 17-ci suala 17-ci sualda deməli bizə a kvadrat üstəgəl a-nı 3-ə bərabər veribdi Ə, biz burada verilmiş ifadənin qiymətini həmin ə, a kvadrat üstəgəl a bərabər, = 3 bərabərliyinin köməyi ilə tapmalıyıq. İlk öncə burada 2a kubu ilə burdakı 2a kubunu mən ə, deməli a kubu üstəgəl a kubu kimi yazacam. 3a kvadratını da ə, deməli ə, a kvadrat üstəgəl 2a kvadrat şəklində ayıracam və Burda deməli qruplaşdırma üsulu ilə vuruqları ayırmağa çalışacağam. Deməli a^4 + a^3 / a^3 + a^2 / 2a^2 / 2a / 1. İndi burda artıq qruplaşdırma apara bilərik. Qruplaşdırmanı necə aparaq? İlk öncə a üstü 4-lə a kubunu, sonra a kubu ilə a kvadratını 2a kvadratı ilə də 2a-nı bir qruplaşdıraq. Deməli a kubu çıxır. a üstəgəl 1 qalır. Deməli a lap burada biz ə, a kvadrat üstəgəl a-nı düzəltmək üçün, a kvadrat üstəgəl a-nı düzəltmək üçün a-nı çıxarda bilərik hətta. Gəlin elə eləyək daha ə, sadə şəkildə həll edə bilək a kvadratını çıxardıq, qalsın a kvadrat üstəgəl a. Digərlərində də həmin qayda eləsə, eləsək, deməli a-nı çıxardaq ki, a kub ilə a kvadratından a kvadrat üstəgəl a qalsın. Digərində də 2-ni sadədə çıxardaq. a kvadrat üstəgəl a üstəgəl 1 bərabərdir a kvadrat üstəgəl a-da 3-ə bərabərdir. Yerinə qoyaq. Deməli 3a kvadrat üstəgəl deməli 3a üstəgəl 6, hamısının yerinə deməli 3-lər qoyuruq. Deməli olur üstəgəl 1 bərabərdir. Burdan da 3-ü yenə çıxardaq. a kvadrat üstəgəl a üstəgəl 7. Yenə a kvadrat üstəgəl a-nın əvəzinə biz 3 qoysaq, 3-ü vururuq, 3-ə üstünə də 7 gəlirik. Cavabımız verir 16 variant olacaq A variantı. Keçəy növbətə sualımıza 18. 18-də verilmiş ifadənin qiymətini tapmalıyıq. Burda deməli ə, ilk öncə ə, surətdəki ifadədə kublar fərqini tətbiq edək. Deməli 101 - 1 101-in kvadratı - 101 + 1. Məxrəcdə də deməli bizə nə verilib? 101 * 102 / 1. Yuxarıda Deməli yuxarıda 101-i ortaq vuruq çıxardanda görürük ki, mötərizənin içərisinə 101/1 yaranır. Yəni bu nə deməkdir? Əlbəttə ki, ə, 100 * 101 * 102 / 1 deməkdir. Surətdə almışıq. Onda 101 * 102 / 1 məxrəcdə də var. İslah olur və sadəcə cavabımız qalır 18-də A variantı, yəni 100. Keçək 19-cu suala. 19-cu sualda deyir, verilmiş ifadəni sadələşdirin. Burda deməli biz 2-ni əgər 2x + 4y-də 2-ni qarşıya çıxartsak alınacaq x + 2y. Və sonda da biz deməli 2 dərəcəli mötərzanın içərisinə hədləri yerinə çıxmama da dəyişə bilərik. y - x yazsaq olur a² / 2a 2 a. vur a vur b / b² Deməli, onda biz yazacağıq a + b-nin kvadratı, yəni x + 2y + y - x-nin kvadratı. Burada x-lər gedir, 3y kvadratda 9y kvadratı verir və cavabımız e variantıdır. 20-yə baxaq. Deməli, ax³ - 2x = x - 2 * 2x olarsa, qx çoxhadisin əmsallar cəmini tapın. Görük ki, sol tərəfdə ax qov - 2x şəklində bir px çoxhəddisi veribdi. Və həmin px çoxhəddisini x - 2 vurulsun qx şəklində göstəribdi sağ tərəfdə. Demək ki, bu px çoxhəddisi x - 2 ifadəsinə qalıqsız şəkildə bölünür. Onda biz Bez teoreminə görə deyə bilərik ki, x = 2 olduqda p2 0-a bərabərdir. Deməli, yazacağıq ki, a vurulsun 2-nin kubu - 2 vurulsun 2 = 0 8a - 4 = 0 a = 1/2 Biz a-nı tapmışıq. a deməli 1/2-dir. Onda px çoxhədlisi 1/2 x kubu - 2 2x şəklində olur. Burdan 1/2 qarşıya 1/2 x-i hətta qarşıya çıxartsaq 1/2 x-i onda x kvadrat - 4 alınacaq və burdan deməli 1/2 x kvadratlar fərqi tətbiq etsək x - 2 x + 2 alınar. Ə, x - 2-nin deməli sağ tərəfdə necədir ki, x - 2-ni ayırıbdı, tək saxlayıbdı. Biz onu x - 2-ni ayırsaq, yerdə qalan nə qalıbsa hamısını bir-birinə vurmalıyıq. Onda yazacağıq x - 2 vurulsun 2/1 x-i də vursaq mötərizənin içərisinə 2/1 x kvadrat + x. Demək ki, qx çoxhədlisidir. 2/1 e, x kvadrat + x e, şəklindədir. 2/1 x kvadrat + x şəklindədir. Burada da bizə lazımdır əmsallar cəmi. 2/1 + 1, 1. 0.5 + 1 cavabımız verir. 1.5, yəni B variantı. 20-ci sualı yazdık test dağıdı. Keçək test 7-yə. Test 7-də birinci suala baxaq. Test 7-də birinci sualda a çoxhədlisini x2-9 şəklində verib. Vuruqlara ayırsaq, deməli birincidə a-mız bərabərdir Demə bərabərdir x - 3 x + 3. Ən zamanda c-ni də biz bilirik. C-ni də vuruqlara ayırırıq. Deməli x kvadrat - deməli 4 - x - 4x üstə gəl 4. Bundan deməli x * x - 1 - 4-ü qarşıya çıxardıq. x - 1 və alınır x - 1 x - 4. Deməli hər ikisini vuruqlara ayırmışıq. İndi diaqramı dolduraq. Venn diaqramında deməli ə, burada x + 3 yazılıbsa A-da yazılmır. x - 3dür. Demək ki x - 3 yazılmalıdır B ilə ortaq hissədə x - 3. Sonra C-də x - 1 yazmışıq. x - 4 yoxdur. Demək ki, b ilə c-nin qarışmasında da x - 4 duracaq. Biz artıq b-nin vuruqlarının hamısını bilirik. Sadəcə olaraq bir-birinə vurmalıyıq. Deməli, b çoxhəddisi bərabərdir x - 3 * x - 4 * x + 1. Bərabər qoyaq. Deməli, x kvadrat -

ifadəni aşağıda qeyd edib a-nın, b-nin, c-nin işarələrini tapa, a-nın, b-nin, c-nin qiymətlərini tapacağıq. -ax2 + bx + c. Artıq görək ki burada deməli a ilə mənfi a -6-ya bərabərdir. Demək ki a-nın qiyməti 6-dır. P 5-lə üst üstə düşür, demək ki, B-nin qiyməti 5-dir. C-nin də qiyməti birbaşa 12-dir. Biz artıq A-nın, B-nin, C-nin qiymətlərini təyin etmişik. İfadənin qiymətini hesablayaq. 6^5 - 12. 11 - 12 cavabımız verir -1, yəni E variantı. Keçək deməli, test 7-də birinci sualı həll etdik. Test 7-də ikinci suala baxaq. Test 7-də ikinci sualda deyir ki, verilmiş e, x1, x2, x3 ədədləri verilmiş çoxhəldinin kökləridir. Əgər x1 kökü 3 - kök altı 2 şəklində olarsa, demək ki, digər köklərindən biri mütləq 3 + kök altı 2-yə bərabərdir. İndi üçüncü kökü tapaq. Deməli, e, üçüncü kökümüzdən e, deməli biz də artıq burada bir dəqiqə mən bunu qeyd etdim. Deməli,

və x1 x2 x3 də bərabərdir -7-nin əksi, yəni müsbət 7-yə. Bunları nəzərə alsaq, deməli, ə, sonuncudan, bu aldığımız sonuncudan x3 kökünü tapmaq üçün biz nə edəcəyik? 7-ni bölməliyik x x2, e, x1-nin x2-yə. Yəni 7-ni bölməliyəm 3 - kök altı 2 vurulsun. 3 də gəl, kök altı 2-yə. Buradan da deməli bərabər qoyaq 7 bölünsün 7 cavabımız bizə verir 1. Demək ki ə, artıq biz köklərin hər birini bilirik. X1-imiz 3 - kök62, X2-imiz 3 + kök62-dir, X3 də 1-ə bərabərdir. Sadəcə ifadənin qiymətini tapmalıyıq. 2a-mız deməli bərabər olacaq. 2a bərabərdir ə, deməli demə 2a-nın yerini birbaşa yazaq da ondan deməli ə, -2x1 + x2 + x3-a. Çünki x1 x2 x3 cəmi -a-ya bərabərdirsə müsbət k-nı tapmaq üçün hər tərəfi biz vurmalıyıq - deməli 2-yə. Üstə gəl b-nin yerinə yazmalıyıq x1 x2 sonra x ə, deməli 2x3 üstəgəl x1 x3 və sonda da x2 x3 qalır olduğu kimi. İndi qiymətləri yerinə qoyub hesablayacağıq. Bunu silimdan yazım. bərabər 1-i burdan yazım. Deməli bərabər. İndi qiymətləri qoyub hesablayaq. Deməli mənfi 2 vurulsun x1-in əvəzinə yazırıq 3 - kök62 + x2, yəni 3 + kök62 + x3, yəni 1 stəgələy. İndi bir-birinə vururuq. X1-in x2-ni bir-birinə vursaq 3 - kök altı 2 vurax 3 üstəgəl kök altı 2. Sonra x2 ilə x3-ü bir-birinə vursaq elə 3 üstəgəl kök altı 2 verəcək. X1 ilə də x3-ü bir-birinə vursaq 3 - kök altı 2 verir. Sonda da x2 ilə x3 yenə vurulmalıdır. Yəni 3 üstəgəl kök altı 2. Sadələşdirək. Bərabər. Deməli burada ə kök altda 2-lər islahı olacaq. Sonra e, indi mötərzələri açmaq lazımdır. Mötərzənin içərisində kök altda 2-lər islah olur. 3 3 6 6 üstə 1 gəlir. 7. Yedi. 7-ni mənfi 2-yə vuram -14. Sonra 3 - kök altda 2-ni 3-də kök altda 2-yə vuranda müsbət 7 verir. üstə gələkdi məni burda qalıbdı deməli 6 3-lə 3-ün cəmi 6. Bir də qalıbdı ə yo bir dənə də üç qalıb burada. 1 2 3 dənə. Deməli 9 yazmalıyıq onda bura. 9 + √2. Deməli -7, -7-nin üzərinə 9 gəldə 2, 2 + √2. Cavabımız olur burada. B variantı. Keçəy növbəti sualımıza. 3. Üç. 3-cü üç. suala baxaq. 3-cü sualda deməli 2x³ + x² - 4x + 1 verilibdi. Deyir a * 2x² + 3x - 1 eyniliyindən a çoxhəllisini tapın. Deməli a-nı 2x² + 3x - 1-ə vuranda sol tərəfdəki ifadə alınırsa biz a-nı tapmaq üçün əlbəttə ki soldakı ifadəni 2x² + 3x - 1-ə bölməliyik. Gəlin onu da bölək x kubu bu daxil şəkildə x kvadrat - 4x + 1 2x kvadrat + 3x - 1-ə böləy. Deməli x-ə vurmalıyıq. 2x kubu + 3x kvadrat, deməli 3-cü sualdır bu. Sonra ə, -x bu bizə verir -2x kvadrat - 3x + 1. İndi vuraq - 1-ə. -1-ə vuraq. -2x2 + 3x + 1-ı çıxanda 0 verir. Demək ki, a çoxhəddisi birbaşa ilə x-1-ə bərabərdir. Cavabımız olur E variantı. 4-ə baxaq. Deməli, 4-cü sualda Px-i verib bizə x+1, x+2 vəsair, x+8-ə qədər çoxhəddillərin cəm şəklində Buradan biz p-x belə tapa bilərik. 8 dənə x var burada. Çünki 1, 2, 8-in hər birinin yanında 1x var. Üstəgəl 1-dən 8-ə qədər də ədədlərin cəmini yazmalıyıq. 1-dən 8-ə qədər də ədədlərin cəmini 8 vuraq 8 + 1/2 düsturundan yaza bilərik. 4 8x + 36. Deməli indi qx-i tapaq. Eyni qayda ilə 5 dənə x-imiz var. 1-dən 5-ə qədər də ədədlərin cəmi 5 vuraq 5 + 1/2 bu bizə verir 5x + 15. İndi px çoxhəddisinin qx ikidəsinə bölünməsindən alınan qalığı tapmaq üçün biz burada Bez teoremindən istifadə etsək 5x + 15-i sıfıra bərabər götürsək x-ın həmin 5x + 15-i sıfıra çevirən -3 qiymətini biz px-də yerinə yazanda o bizə birbaşa qalığı verəcək. Yəni p -3 hesablanmalıdır. 8 * -3 + 36 cavabımız verir -24 / 36, yəni 12, cavab olur 4-də B variantı. Keçək növbəti sualımıza, deməli 5-ci sual. 5-ci sualda ax2 + bxy + cy2 + 4x + 2y - 15 çoxhəddisinə vuruqlarından biri 2x + y - 3 olarsa, a + b + c cəmini tapın. Burda da biz Bezoutdan istifadə edə bilərik. 2x + y - 3 = 0 götürsək, deməli ə, ə, niyə 0-a bərabər götürdük? Çünki burada 2x + y = 3 qiymətini biz əgər ə, verilmiş çoxhədli də nəzərə alsaq, deməli bezout teoreminə görə əgər verilmiş ifadə çoxhəddin köküdür, çoxhəddin vuruqlarından biridirsə və yaxud da çoxhəddi həmin ifadəyə qalıqsız şəkildə bölünürsə, orada dəyişənin qiymətini, yəni 2x + y = 3 qiymətini biz nəzərə alsaq, çoxhəddin də çoxhəddin qiyməti 0 olacaq. Buna nəzərə alaq. Deməli ax kvadrat / bx y / cy kvadrat demə istə gəl hələ ki bu 2x + y ifadəsi bir də 4x + 2y də var. Onu da 2-yə qarşıya çıxarsaq 2x + y burdan deməli yazacağıq. 3 yerinə 3 yazsaq 2 * 3 = 6. Altdan da deməli 6 - 15 = 0 qoyaq. ax² + bxy + cy² = 9 olur. Bu 9-un əvəzinə də biz yaza bilərik artıq 2x + birbaşa y-in kvadratı. Çünki ö, deməli 2x + y 3-ə bərabərdir. 9-un kvadratı kimi göstərsək, 2x + y-in kvadratı kimi yazsaq, onda açarıq. Deməli ax kvadrat + bx y + cy kvadrat bərabər olur 4x kvadrat + 4xy + y kvadrat. Burdan da artıq a-ya 4, b-yə 4 C-yə də əlbəttə ki 1 qiyməti uyğunlaşır. Ona görə də a + b + c = 4 / 4 / 1 cavab verir 9, yəni E yə variantı. Keçə növbəti sualımıza. 6-ya. Deməli Px = x - 1-in kvadratı vurax x kvadrat / 1-in qüvvətində 4 çoxhədisinin Standart şəkildə yazılışında x üstü 6-nın əmsalını tapın. 6-cı sualda deməli ə, biz çoxhədrləri qüvvətə yüksəltdirib aça bilərik. Burda px bərabərdir x kvadrat - 2x + 1 bir şəklində birincini açacağıq. İkincinini də belə eləyə bilərik x kvadrat + 1-in kvadratı, daha sonra yenə kvadrata yüksəldərik. Bərabərdir x kvadrat - 2x + 1 vuraq x üstü 4 + 2x kvadrat + 1-in kvadratı. Bərabər qoyaq. Deməli x kvadrat - 2x + 1 vuraq

bizə verir 4x üstü 6. Sonra e, 2 vur x üstü 4 vur 1 2x üstü 4. Sonra + 2 vur x kvadrat vur 1 4x kvadrat. Aha, hamsını açdıq. Deməli, indi burada e, sadəcə qaldı, e, deməli x üstü 6-nın e, əmsallarını təyin etmək. Onda biz belə baxacağıq. Biz bunları bir-birinə vurub aça da bilərik, amma belə daha qısa şəkildə belə də deyə bilərik x kvadratını biz ancaq ə, bu ə, digər mötərizənin deməli vuruqlarından yalnız və yalnız ik burada deməli cedəyə bu 4 olmalıdır. Bunu 4 yazım. 4x üstü 4dür bu. Aa, 4x üstü 4-ə vuranda alınır. Deməli 4x üstü 4-ə vuranda alınacaq. Onda biz yazarıq x kvadrat Deməli x kvadrat vur 4x üstü 4 bizə verir 4x üstü 6. 1-ni tapırıq. Sonra keçdik indi -2x-a. -2x-ı da biz Deyək bunu sadələşdirim sonra. Belə olmayacaq. Bunu sadələşdirim. Deməli x kvadrat - 2x + 1 burada da x üstü 8, sonra nə idi? 4x üstü 4. bərabərdir. Deməli x kvadrat - 2x + 1 vuraq x üstü 8. Burada 4x4-dən 2 dənə var. Deməli 4x4 bir də 2x4. Bizə verir 6x üstü 4. üstə gəl, birinci böyüklər yazaq da burada. + 4x^6 + 6x^4 + 4x^2 + 1. İndi baxaq həminki qaydayına. Yenə deyirəm x kvadratdır. X kvadratını biz burada ancaq və ancaq 6x^4-ə vuranda x^6 alınır. 6x^6 + deməli bir də ə, x kvadratı daha artıq vurmur. -2x də biz buradan heç birinə vuranda alınmayacaq çünki gərək x üstü 5-ə vuraq. x üstü 5 də ikinci mötərizənin daxilində yoxdur. Demək ki, biri vura bilərik. Biri də nəyə vuracaq? Əlbəttə ki, 4x üstü 6-ya. O da müsbətdir. Ona görə 4x üstü 6 bizə verir 10x üstü 6. Elə buradan da biz deyəcək ki, əmsalımız 10-a bərabərdir. Cavabımız olur B variantı. Keçə 7-ci suala. 7-ci sualda ə, deməli ilk öncə kvadratlar fərqi tətbiq edəcəyik. Deməli yazırıq a - 1.8 + b - 1.8 bir dəfə də a - 1.8 - b + 1.8. Bir də ikinci də 1.8-lər islah olacaq. Birincidə a + b və - 3.6 Sonra vuraq a - b alınır. Burda da indi yerinə qoyuruq. a + b 5.6-dır. 5.6-dan 3.6 çıxırıq, bir də vuracağıq 2.5-ə. Deməli bu alınır 2 * 2.5 cavab verir 5. Yəni c variantı. Keçək 8-ə. 8-də deyir ki, ifadənin sərbəst həddi 12 olarsa b-nin a nisbətini tapın. Bu आज birdiyimiz deməli cəminin kubudur. Bunu biz aça da bilərik. Açsaq deməli birincinin kubu bizə nə verir? A kubu x üstü ə, Əslində bu mən ilk baxışda görünür hansıdır? Sadəcə olaraq mən açacam daha ətraflı yəni şəkildə izah etmək üçün A kubu deməli x üstü 6 bölünsün 8 B-nin kubu Sonra birincinin kubu üstə gələk. Birinci birincinin kvadratı, deməli a kvadrat x üstü 4 vurulsun. Deməli 4 b-nin kvadratı vurulsun ikinci, yəni b bölünsün ax üstə gəl 3 vurulsun birinci olduğu kimi qalır. ax kvadrat deməli 2b vurulsun Deməli b kvadrat ikincinin kvadratı a kvadrat x kvadrat və ə, daha sonra yazacam üstəgəl üçüncünün kubu deməli b kubu a kubu x kubu bir dəfə də yoxlayaq deməli birincinin kubunu yazdıq a kubu x üstü 6 8 b kubu birincini kvadrata yüksəltdi üçə vurduq a kvadrat x üstü 4 4 b kvadrat vurduq ikinciyə b bölünsün axa Sonra birinci olduğu kimi qaldı ax kvadrat bölünsün 2bni vurduğuça vurduq ikincinin kvadratına və üçüncüünün kubunu yazdıq sonda. Əlbəttə ki, burada əgər sərbəst həddədirsə, e, yəni e, x dəyişənini iştirak etməyən hədd və biz burada artıq görürük ki, x dəyişənini iştirak etməyən hədd üçüncü həddə, çünki burada x kvadratlar islah olur, e, ixtisar gedir və 3a b kvadrat bölünsün 2b a kvadrat ifadəsi qalır. O da 12-yə on bərabərdir. Burada deməli b ilə b gedəcək, a ilə a gedir. Deməli nə qaldı? 3b = 24 a-ya. 3b = 24 a-ya. Burdan da biz hər tərəfi 3-ə bölsək Deməli b = 8a. Deməli b-nin a-ya nisbəti lazımdır. b/a = b-nin əvəzinə 8a yazıb a-ya bölsək a-lar gedir və nəticədə 8 qalır. Cavabımız olur E variantı. Keçək 9-cu suala. Px dərəcəsi 2 olan çoxhədlidir. Qx də m şəklində sabit çoxhədlidir. Onda Qx-in yerinə bir m qoyaq bərabərlikdə Buradan px-i tapaq. px = 2x² + 3 - m. Deməli 2x² + 3-dən qx-i, yəni m-i çıxdıq. px-i yazdıq 9-cu sualda. Pqx = 7-yə. Deməli pqx o deməkdir ki biz p-də, p, p çoxhəddisində, px çoxhəddisində x-ın yerinə qx-i, yəni m-i qoymalıyıq. Yəni pm = 7-yə. İndekslərin yerinə m qoysaq 2m2 + 3 - m = 7. Burdan 2m2 - m - 4 = 0 alınacaq və deməli bizə lazımdır buradan m-in ala biləcəyi qiymətlərin xassəli münə qala biləcəyi qiymətlərin hasilidir. E, artıq almışdıq kvadrat tənlik. Bunu çevrilmiş kvadrat tənliyə gətirsək m kvadrat e, deməli - 0.5m - 2 = 0-a. Çevrilmiş kvadrat tənliyin köklərinin hasili də əlbəttə ki, sərbəst həddə bərabərdir. Yəni m1-n m2-nin hasili -2-yə bərabərdir. 9-cu sualda cavabımız olacaq D variantı. Keçək 10-cu suala. 10-cu sualda deməli A və B natural ədədlərdir. A kubu - B kubu bərabərdir 7-yə. Bu A kubu - B kubunu biz açıa bilərik. Deməli A - B A kvadrat + AB + B kvadrat bərabərdir 7-yə. Əgər A ilə B naturaldsa da onda a kvadrat + ab + b kvadrat ifadəsi mütləq natural ədəddir və bu da ancaq və ancaq 1-lə 7-nin hasilı ola bilər. 7 sadədəd olduğu üçün demək ki a - b = 1-ə a kvadrat + ab + b kvadrat da 7-yə bərabərdir. Burdan biz hər tərəfi kvadratğa yüksəltsək Deməli, a minus b ifadəsində olacaq a kvadrat - 2ab / b kvadrat bərabərdir 1-ə. Deməli, a kvadrat / ab + b kvadrat da bərabərdir 7-yə və deməli, ikincidən birinci tənliyi çıxsaq, b kvadratlar islah olur. Amma əslində bizə burada lazımdır a kvadrat + b kvadrat ifadəsi. Onda bel eləyək çıxmayaq. E, gəlin burda e, aşağıdakını 2-yə vuraq. Aşağıdakını 2-yə vuraq. 2-yə vursaq, e, deməli olacaq nə? 2a² + 2ab + 2b² = 14-ə. Sonra 1-inci ilə də 2-incini toplayanda 2ab-lər islah olar. 3a2 + 3b2 = 14 və 1-ci 15, a2 + b2 = 5 olar. İndi həmin 5 qiymətində yerinə qoyarıq. Deməli 5 - 2 = 3. a2 + b2 - 2 ifadəsi lazımdır. Cavabımız olacaq 5 - 2, yəni 3. E variantı. 11-ə keçək. 11-də bizə deyilir ki, x və y natural ədədlərdir, c isə sadə ədəddir. Burda deməli x kubu çıxaq y kubu bərabərdir x - y x kvadrat üstəgəl x e, deməli y üstəgəl y kvadrat bərabərdir c-yə c sadə ədəddirsə əlbəttə ki sadə dedin tərifinə görə deyə bilərik ki sadə ədəd yalnız 1-ə və özünə bölünür. Demək ki burdakı e, mötərzədəki e, ifadələrdən birinin qiyməti 1-dir, birinin də qiyməti c-nin özünə bərabərdir. Əlbəttə ki x və y naturaldsa biz onda

x kvadrat + y kvadrat da bərabərdir, deməli 2c + 1/3. Yerinə qoyaq. Deməli bu x kvadrat + y kvadrat + 1 ifadəsinin də qiymətini aşağıda tapaq. Deməli 2c + 1/3 + 1. 3də 2c + 1 + 3, 3də 2c + 4. Deməli cavabımız olacaq 11-də C variantı. Keçək 12-ci suala. 12-ci sualda eylərvin diaqramı verilib və deyir ki, çoxhədlərin vuruluqlarından biri verilmişdir. Baxırıq ki, a çoxhəddisində x - a verilibdi, b çoxhəddisində x - b verilib. Əgər x - a a çoxhəddisinin köküd isə 0-a bərabər eləyəndə x = a qiymətini a çoxhəddisinə yerinə qoysaq 0-a çevriləcək. Yəni a² - 4ax üçün deyirik, a çoxhəddisi üçün Deməli, a çoxhədliəsi üçün a, a kvadrat - 4a + a/2 = 0-a kvadrat çıxı deməli ə, deməli 3a/2 = 0-a. Burdan da artıq ə, biz Vieta teoreminin köməyi ilə köklərimizi tapa bilərik. a1-n a2-ni Biri 1-dir, biri də 2-dir. Toplayanda deməli -3 əks işarə ilə -3 verir. Vuranda 2 verir. İndi həmin ə, qaydanı B çoxhədliəsi üçün də tətbiq edək. Deməli B-də də x - b-ni bərabər 0 götürsək, x = b olar və b qiymətini yerinə qoysaq, 0-a çevrilməlidir. B² + 2b + b - 4 = 0 Deməli, b kvadrat üstə 3b - 4 = 0. Burdan da biz Viet teoreminə görə deyəcək ki, deməli 1 4 indi -4-nı 1 götürəcək. Vuranda -4, toplayanda əks işarə ilə müsbət 3 verməlidir. Deməli, biz a-ya da b-yə də iki qiymət tapmışıq. Ancaq a = 1 də b = 1-i götürə bilmərik. Ona görə ki Əgər a-ya da b-yə də 1 götürsəydik, o zaman x-1 və x-1 alınardı. Ancaq x-1 burada hər ikisi, deməli, çoxhəddin ortaq kökü olardı ki, bu da onların kaşmasında yazılmalı idi. Ancaq x-a yalnız a-nın, x-b də diaqramə görə yalnız b-nin vuruqlarıdırsa, demək ki, biz burada x-1 götürməyəcək və a-ya 2 qiymətini götürsək, vuruğumuz olacaq Deməli x - 2, b-yə də x plus, x b-yə də -4 götürsə x + 4 şəklində olacaq vurub və bizə a-nı a ilə b-nin cəmi lazımdır. 2 üstə gəl, -4 cavabımız verir mənfi -2, 12 də olur b variantı. 13-cü sualla baxaq. 13-də deyir ki, verilmiş çoxhəddin standart şəkildə yazılışında x üstdə 4-ün əmsalı nəçi olar? Burda biz Newton binomundan istifadə edəcəyik. Newton binomunda deməli birinci üçün desək, deməli birinci, əslində birincini açıb da tapmaq olar, ancaq digərində məcbur Newton binomundan istifadə edəcəyimiz üçün elə hər ikisində istifadə edək bari başdan. 13-də deməli bizə lazımdır x üstü 4. X üstü 4 olması üçün x kvadratının qüvvətində kvadrat yazılacaq ə 5-in də qüvvətində artıq 3-ə tamamlanmalı olduğu üçün 1 yazırıq. Deməli konvinzon olur 3-dən deməli 1. Konvinzon 3-dən 1 x kvadratın kvadratı vurax 5 üstdü 1. Bunu hesablaq. 3 faktorial bölək 2 faktorial böl vurax 1 faktorial x üstdü 4 vurax 5 bərabərdir. Burdan deməli 3 olur. 3-ü 5-ə vurub 15x üstdü 4. Biz birinci nə almışıq? 15x üstdü 4-dür. Sonra indi ikinci mötərzəyə baxırıq. İkinci mötərzədə x-in qüvvətini biz 4 yazsaq alınar. Onda -4-ün qüvvətinə də 1 düşür. Demək ki, kombinzon 5-dən 1 yazılacaq. Kombinzon 5-dən 1 deməli x^4 -4-ün 1 qüvvətində 1 bizə verir 5! / 1! 4!. 4! 4! 4! 5! ilə ixtisar gedir, 5 qalır. x^4 * -4 = -20x^4. Deməli artıq biz ikinci monatom arzadan da x^4 həddini tapmışıq. Ə, deməli artıq burada sadəcə qaldı arada toplama işarəsi olduğu üçün bunları toplamaq. Deməli 15x^4 + -20x^4 bizə verəcək -5x^4. Demək ki, ə, standart şəkildə yazılışda bizim əmsalımız, x^4-ün əmsalı -5 olur və cavabımız olur D variantı. Keçək 14-cü suala. 14-də deyir ki, Px çoxhəddisi x2 - 2x - 2 şəklində verilmişdir. Px - 2 + P 2x - 4 cəminin x - 2-yə bölünməsindən alınan qalıqın qisməti tapın. Deməli, burada ilk öncə biz Px - 2 ilə P 2x - 4 çoxhəddisinin özünü tapmalıyıq. Deməli, ə, bunun üçün px - 2-ni tapmaq px-də x-ın yerinə x - 2 qoymaq demək. Yəni px - 2 demə 14-cü sual yazırıq. px - 2 bərabərdir x - 2-nin kvadratı - x - 2 - 2 bərabərdir x kvadrat - 4x Ə, üstə gəl 4 - x + 2 - 2. Burdan 2-lər islah olacaq və x kvadrat - 5x + 4 şəklində düşür. Ə, digərində də həmin qayda ilə deməli yazsaq ə, P 2x - 4-ü tapaq indi. Deməli 2x - 4-ün kvadratı - 2x - 4 - 2 = deməli 4x kvadrat - bir-birinə vurduq 8 16x verir 8x 2-yə vurduq üstəgəl 16 - 2x + 4 - 2 = 4x kvadrat demə çıxaq 18x + 14 İndi bunların cəmlə hesablayaq. Deməli x kvadrat - 5x / 4 + 4x kvadrat - 18x / 14 = 5x kvadrat - deməli 23x deməli 5x kvadrat - 23x + 18 18 Bunda sadəcə böləcək x - x-in x-də belə sayı, deməli 5 dəfə düşür. 5x 5x kvadrat - 10x. Burda verəcək 10 - 23x - 10x - 13x / 18 13-ə də vururuq. -13x deməli üstə gəl 26. 18-dən də 26 çıxsaq bizə verir burda -4 ə qismətə dalmışıq 5x - 13 cavabımız olacaq b variantı. Ha hə, burada ə, 8 18-dən 26 çıxanda -8 verir. Keçək növbəti 15-ci suala. Burada deməli 16 + 4 20, 20-dən ki çıxanda 18 verib. Bu 18 olmalıdır. 16 + 4 = 20. 20-dan ki çıxdı 18. Onda burada da 18 olacaq. Mən 18 yazsaq 4 18 sərbəst həddimiz 22 olur. 22. Mən də düzəltdim. 22 22 deməli cavab verir -4. 5x - 10 deməli cavabımız 14-də oldu B variantı. İndi keçək növbəti sualımıza. Növbəti sualımız 15-dir. Deməli 15-də nə deyir? Px = 2x³ - a + 1 * x² - bx / 3-1 çoxhəddisi x² - x 2 həddisinə qalıqsız bölünür. A+B cəmini tapın. Deməli biz ə, burada ə, x kvadrat + x kvadrat - x-i vuruqlara ayırsaq x * x - 1dir. Əgər ə, Px x kvadrat - x-ə, yəni x * x - 1 ə, hasilinə iki həddisinə qalıqsız şəklində bölünürsə, demək ki Pxımız x-ə də bölünür. Pxımız x - 1-ə də bölünür. Onda biz ə, burada Ə, deməli 2 dənə 2 dəfə deməli bezut teoremini tətbiq edəcək. Bir dəfə əgər px x-ə bölünürsə, x-ın əvəzinə 0 qoyacaq, bərabərdi 0 yazacaq. Deməli p 0 = 0-a. Digər halda x - 1-ə bölündüyü üçün p 1 = 0-a və hər iki halda alınan tənliyi həll etmək. Yəni indi əgər 0 versə, x-lərə 0 versək məki x bu 0 olur, x kvadratı 0 olacaq, b x 0 olur. Sadəcə nə qalır? 3 birinci hal üçün. Yəni deməli 3a - 1 = 0. Burdan biz a-nın qiymətini tapırıq ki, 1/3-ə bərabərdir. A-nın qiymətini tapandan sonra, deməli a-nın qiyməti oldu 1/3. İndi digər halda biz x-ın yerinə 1 qoyacağıq. Bu dəfədə b-nin qiymətini tapacağıq. Deməli x-ə 1 qoyub b-nin qiymətini tapaq. X-ə 1 qoysaq 2 - deməli a - 1 - b + 3a - 1 = 0. Burdan deməli b bərabər olur 2a 2a. Deməli -1 -2 bir, onlar bir-birindən islah olacaq. Deməli ikilər islah oldu. Sadəcə b = 2a qaldı. B-nin də qiymətini nəzərə alaq. 2 vurax 1/3 = 2/3. Artıq biz a-nın da qiymətini tapmışıq, b-nin də qiymətini tapmışıq. Sadəcə olaraq 1/3-ü 1/2-ni toplamalıyıq. Çünki a+b-ni istəyir bizdən. 1/3 + 1/2 = 1 olar. Cavabımız 15-də olacaq D variantı. Keçək 16-cı suala. 16-cı sualda deməli 1/x + x, x kvadrat bir üstəgəl x üstəgəl x kvadratın qüvvətində 10. Burada biz ə, ilk öncə belə eləyəcəyik. Ə, deməli, tək-tək qüvvətlərə baxmalıyıq. Birinci bunu deyim. Deməli, b0 + b1x + və s. b20x üstü 20. Bunlar deməli bizdə ə, əmssallardır. Bu b0-dır, b1-dir və s. b0 + b1 + və s. b20 əmsallar cəmidir. İstənilən çoxhədli əmsallar cəmini tapmaq üçün biz x-lərin yerinə 1-lər qoymalı idik. 1 qoysaq, əlbəttə ki, əmsallar cəmi alınır 3^20. Bunu bir kənarda saxlayaq. İndi burada biz bu 1^x +x kvadratının qüvvətlərini araşdırmalıyıq. 1-ci dərəcədən qüvvəti ilə özünə bərabərdir. Sonra 2-ci dərəcədən qüvvətinə baxaq. +x kvadratının kvadratı. Deməli 1 + x kvadrat + x üstü 4 + deməli 1 vur x vur 2, 2x, sonra 1 vur x, 1 vur x kvadrat vur 2, 2x kvadrat və gələk, deməli ee x vur x kvadrat vurulsa 2 2x kubu Burdan da deməli 1 üstəgəl deməli birinci yazaq x-i, 2x-i, sonra ee x kvadratı gəlir, onu yazaq, 3x kvadrat üstəgəl 2x kubu gəlir, onu yazaq və sonda yazaq x üstü 4-ü. İndi və s. Bunun sonrasını artıq yazmayacam. Burda fikir versək görərik ki, sərbəz həddən sonra, sərbəz həddən sonra deməli x-in x tək dərəcəli həddi, x kvadrat cüt dərəcəli həddi. Əmsalları bir-birinə bərabərdir, 1-dir, 1-dir. Sonra digərində də, digərində də deməli x-tim x kubodur, bir də x kvadratı ilə x üstdür 4dür. 2 ilə 2-nin cəmi də 4 verir, 3-nə 1-i də cəm. Deməli 2, 2, deməli 3, 1. Cəmləri bərabərdir. Demək ki, sərbəst həddən sonraki bu 1 + x + x kvadratının qüvvətləri üçün biz deyəcək ki, sərbəst həddən sonra gələn tək dərəcəli deməli hədlərin əmsallar cəmi cüt dərəcəli hədlərin əmsallar cəminə bərabərdir. Onda biz bunu ümumi şəkildə yuxarıda verilən deməli 1 + x + x kvadratın qüvvətində olan 10 üçün tətbiq etsə deyəcək ki, deməli b0 + deməli b1 + b2 + vəs-ə + b20 = b0 + Deməli B1^B3^və sərə B19 və üstəgəl Deməli, deməli Bx^B4^və sərə B20 bərabərdir 3^20-yə. Yani Burda B1-dən B19-a qədər olan cəm 1x kimi adlandırsaq B2-dən B20-yə qədər də olan cəm bir x kimi adlandıraq. Çünki dedik ki, tək dərəcəli hədlərlə cüt dərəcəli hədlərin əmsalların cəmi bərabərdir. Onda olacaq B0 da 1-ə bərabərdir. Çünki burada sərbəst həddi tapanda biz x-in yerinə 0 qoyduq. X-lərə 0 qoyanda 1 üstü 10 1 verir. Yəni B0-ın qiyməti dəqiq olaraq tapırıq ki, 1-dir. B0 da 1dirsə olar 1, 1 üstəcəl x üstəcəl x bərabərdir 3 üstü 20-yə. 2x = 3^20 - 1-ə x də = 3^20 - 1/2-yə. İndi həmin ə, deməli x-ın qiymətini biz yerinə yazaq. Deməli bizdən istənilən ifadədə. Yəni olacaq b0^x. Yəni 1^x, x-ı da yerinə yazırıq 1^3^20 - 1/2. Bu da bizə verir 3^20^ 3 üstdə 20 üstdə e, deməli bir dəqiqə düzəldim. 3 üstdə 20 yox, 3 üstdə 10. Və 3 üstdə 20 yazmışam. Bir dəqiqə qonu düzəldək. Ax əmsallar cəmi 3 üstdə 10'dur. Qüvvət 10'dur. Onu da burada da düzəldim. Deməli e, əmsallar cəmi olmalı idi burada 3 üstdə 10. Bir qoyanda 3 üstü 10 alınır. Sonra başqa harda yazmışdım? Demə, aşağıda yazmışam. 3 üstü 10, 3 üstü 10, 3 üstü 10. Burda da yazacağıq 3 üstü 10 bölək 2 + 1. Cavabımız olar E variantı. Keçəy növbəti sualımıza. 17-ci suala baxaq. 17-də ilk öncə Surətin məxrəcdə ortaq məxrəcə gətirsək nə alınar? 49 da 49³ / 1. Məxrəcdə də 49 da 49 * 48 / 1. Surəti biz açsaq 49 / 1, 49-un kvadratı - deməli 49 / 1. 49-lar ixtisar gedəcək. Məxrəcdə qalır 49 * 48 / 1. Deməli burada biz 48-i 49-çıx 1 şəklində yazsaq, 49 vur 49-çıx 1 üstdə 1 bu bizə 49-un kvadrat-çıx 49 dəgər kvadrat alınır. Demək ki, məxrəcdəki ifadə yuxarıdakı deməli kublar cəminin ikinci vuruğunu göstərir bizə. Onda birbaşa cavabımız 49 dəgər, yəni 50 verəcək 17 olur C variantı. Keçək 18-ci suala. 18-ci sualda deməli x üstü 4 olduğu kimi qalsın, 4x kubu da olduğu kimi qalsın. 7x kvadratını biz yaza bilərik. 4x kvadrat + 3x kvadrat, o digəri ikisi 6x olduğu kimi qalsın. -10-u da deməli yazırıq 3 - 13 şəklində. 3 - 13 şəklində. Burda Deməli x^4, sonra 4x³, 4x kvadratını bir qruplaşdıracağıq. Sonra 3x^2, 6x, 3ü də bir qruplaşdırırıq. -13 tək qalır. Bərabərdir. Deməli x kvadratını çıxardıqdan sonra nə qalır orada? x deməli kvadrat üstə 4x üstə 4 + 3ü də çıxardıqdan sonra x kvadrat üstə 2x / 1 - 13 bərabər qoyaq x kvadrat vur x üstəgəl 2-nin kvadratı üstəgəl 3 vurulsun x üstəgəl 1-in kvadratı - 13. İndi x-in qiymətini yerinə qoyaq. X nə olur? kök alt 3 - 1-in kvadratı vuraq. kök alt 3 - 1-in də üzərinə 2 gələndə birbaşa kök alt 3 + 1 verir. Deməli, ikinci də x/2-nin yerinə, x-in yerinə kök altında 3 - 1 yazanda kök altında 3 - 1 üstəgəl 2 bizə kök altında 3 üstəgəl 1 verdi. kvadrat üstəgəl 3 vurulsun kök altında 3. Deməli, -1/1-in kvadratı - 13. Burada 1-lər silah olur, bərabərdir. Bu kök altında 3 - 1-n kök altında 3 - 1 bizə kvadratlar fərqinin açılışını verdiyi üçün biz yazacağıq elə 3 - 1. Bir-birinə vuranda kök altında 3-ün kvadratı 3, 1-in kvadratı 1. Başında da kvadratı saxlayaq. Üstə gələ 3 vur kök altında 3-ün kvadratı 3 verir - 13 = 2-nin kvadratı 4. 4 üstə gəl 9 - 13. Cavabımız burada olur 0. Cavab olacaq E variantı. Keçək 19-a. 19-da Deməli, 19-cu sualda Burda artıq ə, deməli x üstdü 4-ü olduğu kimi saxlasaq, ə, 6x kvadratını biz yazsaq, çıxaq ə, deməli ə, 2x kvadrat yazaq, çıxaq 2x kvadrat + 1. Kim müxtəsər vama düsturu alınsın. Sonra nə qaldısa yazıram. Deməli ə, -4x kubu qalıbdı, onu yazıram. 6x kvadratından da əlbəttə ki 8x kvadrat qalı. Çünki mənfi 2x kvadratı ilə müsbət 8x kvadratının cəmi bizə müsbət 6x kvadrat verir. Başqa nə qalı? -4x və çıxaq -4x. Birini də əvvəl də yazmışam. Bu x to 4 - 2x kvadrat üstə gəl 1-i bir qruplaşdırıram, digər üçünü də bir qruplaşdıraq. Bərabərdir x kvadrat - 1-in kvadratı - 4x-i çıxardandan sonra nə qalacaq? demə üstündə yazım qalanı birbaşa düstura yazam. x kvadrat çıx ilə deməli yazıram da. -4x-i çıxardandan sonra -2x + 1 qalır. Onda burada olacaq deməli x - 1-in kvadratı bərabərdir o x kvadrat minus 1 də x minus 1 x plus 1 olduğu üçün x minus 1-in kvadratı x plus 1-in kvadratı minus 4x bərsun x minus 1-in kvadratı Burdan x minus 1-in kvadratını biz çıxartsaq deməli onu da açsaq x kvadrat + 2x + 1 - 4x bərabərdir x minus 1-in kvadratı vuraq deməli x minus bu 2x - 4x - 2x verir. x kvadrat - 2x + 1 x - 1 in kvadratı vurulsun x - 1 in kvadratı, yəni bir sözdə x - 1 in qüvvətində 4. Biz də burada x bərabərdir kök altda 4-cü dərəcədən 2 + 1-i nəzərə alsaq, deməli x-in yerinə yazsaq onda olacaq 4-cü dərəcədən 2 1^1 - 1-in qüvvətində 4 birlər islah olur, cavab 2 verir. E, variant olacaq E variantı. Keçən 20-ci sualın B^3 + 3B^2 - 4 üç hadisini vuruqlara ayırın. Burada biz deməli belə bir e, qruplaşdırma apara bilərik. B^3 deməli e, yazarıq çıxıq e, deməli b kvadrat + 4b kvadrat - 4. Bundan sonra da b kubu ilə b kvadratını 4b kvadratınla da 4ü bir qruplaşdırarıq. b kvadratı çıxır, b - 1 qalır. Üstəgəl 4ü çıxartsaq, b kvadrat - 1 o da b - 1 b + 1 deməkdir. b - 1 ortaq vuruq kimi çıxartsaq, b kvadrat Deməli üstəgəl 4b üstə / 4. Bu da bizə verir b - 1-in kvadratı vuraq b / 2-nin kvadratı. Deməli b - 1-in e, yox b - 1 özüdür, kvadratı yoxdur. b - 1 vuraq 1 / 2-nin kvadratı. Deməli e, cavabımız olacaq burada variant olaraq C-də C-yə bənzər, C-dədir.